Sertifikasiya sınağı 3 sualların izahına baxaq. Hansı sözdə uzun tələffüz olunan A saiti yoxdur? Ümumiyyətlə, uzun tələffüz olunan sözlər milli mənşəli sözlər deyil, alınma mənşəli sözlərdir. Həmçinin o sözlər ərəb-fars mənşəli sözlər sayılır. Rus-Avropa mənşəli sözlərdə saat uzanması yoxdur. Baxaq, saadə, A uzanır. Sadik, A uzanır. Sanki, saxlayaq. Sahib, A uzanır. Saatda, A'nın biri düşür, digəri uzanır. Cavab təbii ki, olacaq sanki. Sanki sözünü qeyd edək. Və bir şey qeyd edək. Uzanan saatlə vurğu eyni hecada ola bilməz, istisna sözləri çıxmaq şərtilə. İkinci sualımıza keçid alaq. Hansı sırada qısamiti 3 müxtəlif səs ifadə edir? Biz bilirik ki, qısamiti 4 müxtəlif səs ifadə edə bilir. Burada isə bizdən 3 müxtəlif səsdən söhbət gedir. Baxaq, rəqs, k, nitq, k, otaq olacaq, x. Bizə lazımdır 3 müxtəlif səs. İkinci, qəribə, q, figur, q, yarpaq, x. Bizə 2 səs lazım deyil, bizə 3 səs lazımdır. 3 müxtəlif səs lazımdır. Qürur, q, qapaq, q və x. Q və x, natiq, q. 3 müxtəlif səs alındı mı? Bəli. Q, x və k səsləri var. C variantını götürə bilərik. Daha sonra çardaq, x, açıq, x, üfüq, q, diagram, q, diqqət, q, q, təqsir, q. Sualın şərtinə diqqət yetirək. Burada 3 müxtəlif səslən söhbət gedir. Ona görə cavab olacaq C variantı. Üçüncü sualımız. Hansı sözlər antonimdir? Antonimliklə bağlı bir məsələni qeyd edəyim. Kökləri eyni olan sözlər antonim sayılmır. Və antonimlər eyni nitq səsinə aid olmalıdır. Baxaq, almaq, aparmaq bir-birinə əks mənalı deyil. Səhər, günorta, qətiyyən. Susmaq, dinləmək. Təbii ki, antonim deyil. Kal yetişməmiş, bir də əvvəl, axır. Diqqət yetirək. Kal yetişmiş sözləri nəyə görə antonim sayılmır? Eyni nitq səsinə aid olmadığına görə biz bunları antonim götürə bilmərik. Kal necə, yetişmiş necə, düzdür necə sonuna cavab verir. Təsdiqə keçirə bilirik. Yetişmiş, yetişməmiş, inkara keçirə bilirik daha doğrusu. Keçirə bildim, bəli. Demək, bu olacaq feili sifət. Kal isə olacaq sifət. Sifət və feili sifət necə antonim ola bilər? Təbii ki, ola bilməz. İkisi də eyni nitq səsinə aid olmalıdır. Cavab olacaq əvvəl, axır. Növbəti sualı keçid ola. Sözlərdən hansının tərkibinə görə təhlil etmək olmaz? Ümumiyyətlə, sadə sözləri tərkibinə görə təhlil etmirik. Yəni, leksik şəkilçi olmadığına görə biz orada təhlilə cəlb edə bilmirik. Məsləkdaş, baxaq. Məslək sözün kökü, daş bir cür yazılan milli şəkilçidir. Titrəş, titrə sözün kökü, iş şəkilçidir. Bu da bitişdiricidir. Götürürük. Sarsıntını saxlayaq. Yaddaşda, yad sözün kökü, daş bir cür yazılan şəkilçi, ailəvi, ailə sözün kökü, V şəkilçi. Bir şey qeyd edeyim. Ümumiyyətlə, V ilə V artırılmış hər hansı bir sözü, istənilən bir sözü biz düzəltmə sözü kimi götürə bilərikmi? Xeyr, diqqətli olaq. Məsələn, kimyəvi, dünyəvi sözlərində ilk baxışdan biz orada V şəkilçisi kimi görürük, ancaq onlar sadə sözlərdir. Yəni, köklərinə təsir olduğuna görə biz onlara düzəltmə sözü kimi götürə bilmərik. Cavab olacaq hansı? Sarsıntı. Sarsıntı, dağıntı bu tipli sözlər, sadə sözlər sayılır. 5-ciyə keçid alaq. Cümlələrdən birində çıxışlı xal şəkilçisi yazılışından fərqli tələffüz edilir. Ümumiyyətlə, çıxışlı xal şəkilçisi nə zaman fərqli tələffüz edilir? Buna baxaq. Aşıq Şəmşir dəli dağdan keçəndə kəşlikli daşlardan xəbər alməli. Daşlardan. Heç bir dəyişlik olmadı. O vaxtdan səni görməmişəm. Ceyran bulağından qızlar içəndə saz tutub, söz qoşub, yada salməli. Ümumiyyətlə, sözün kökü, yəni dan şəkilçisindən əvvəl gələn samitə diqqət yetirmək lazımdır. Və M-N samitlərinin təsiri nəticəsində çıxışlı xal şəkilçisi nan kimi tələffüz olunur. Diqqət yetirək. Cavab təbii ki, C variantı olacaq, amma digər variantlara da baxaq. Arılar çiçəkdən çiçəyə qonurdular. Burada sadəcə sözün kökündə dəyişiklik baş verir. Həyatdan getmirsən izin qalıbdır. Həyatdan getmirsən olduğu kimi qalır. Tadan sonra da çıxışlı xal şəkilçi gəlib heç bir dəyişiklik baş verməyir. Sonra 6-cı suala baxaq. Aparılmışdır sözündə vurğu neçənci heyciyə düşür? Vurğu ilə bağlı bir məsələni sizə deyim. Ümumiyyətlə, əgər dır şəkilçisindən sonra maq artıra bilirəmsə, vəziyyət dəyişir. Deyək, apar, aparıl, aparılmışdırmaq deyə bilmirəm. Əgər dırdan sonra maq artıra bilmirəmsə, o vurğu qəbul etmir.
Belə bir məsələ deyim. Deyirəm, yazdır. Kimsə yazdırmaq. Şagirdi yazdır. Yazdır, yazdırmaq. Bu təbii ki, vurğu qəbul edəcək. Dırdan sonra maq artıra bilirəmsə, vurğu qəbul edir. Yox, dır şəkilçisindən sonra maq artıra bilmirəmsə, vurğu qəbul etmir. Məsələn, deyirəm ki, o şagirddir. Şagirddir deyə bilmirəm. Şagirddir deyirəm. Çünki dırdan sonra maq artıra bilmirəm. Artırmaq olmur. Demək, bu nəticəyə gəlirik ki, dır, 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 dır şəkilçisi. Əgər qramatik şəkilçidirsə, vurğu qəbul etmir. Əgər leksik şəkilçidirsə, yəni fiildən fiil düzələn şəkilçidirsə, onda vurğu qəbul edir. İndi vurğusunu tapaq. Aparılmışdır, yox. Aparılmışdır, yox. Aparılmışdır, yox. Aparılmışdır deyə bilirəm. Aparılmışdır deyə bilmirəm. Aparılmışdır. Təbii ki, olacaq. 1, 2, 3, 4-cü heycamızda vurğu var. Hansı cümlədə o əvəzliyindən sonra vergül işarəsi qoyulmalıdır. Diqqətlə baxaq. Ümumiyyətlə, o əvəzliyindən sonra vergül nə zaman qoyulur? İlk növbədə o əvəzliyi kim və yaxud nə sualına cavab verməlidir? Əgər hansı sualına cavab verirsə, necə nəcür hansı sualına cavab verirsə, onun sonra vergül qoyulmamalıdır. Bu bizim birinci qaydamız. Və əgər o əvəzliyi kim nə sualına cavab verirsə və ondan sonra fiil gələrsə, əvəzlik gələrsə, köməkçi nitqisələri gələrsə, vergül təbii ki, qoyulmaz. Amma köməkçi nitqisələrindən modal söz gələrsə, onda vergül qoyulur. Və bu vergül modal sözün vergülüdür. O əvəzliyin vergülü deyil. İndi baxaq. O evləri hamı bəyənir. Hansı evləri, o evləri, hansı sualına cavab verir, mən burada vergül qoya bilməyəcəm. O, gözəl, girdəsifət qız idi. Necə qız idi? Girdəsifət, gözəl. Kim o? Kim sualına cavab verir? Özündən sonra köməkçi nitqisəsi gəlməyib, feil gəlməyib, təbii ki, mən çox rahat buna vergül qoya biləcəm. Amma o dayanıb durmuşdu, o dayanaraq durmuşdu. Bu araqla əvəz edirəmsə, feili bağlamadır və burada vergül qoya bilmərəm. Dedə, o saat hamı gəldi. Hansı saat? O saat yox. O getdi ki, uşaqları ötürsün, təbii ki, odan sonra feil gəlib, vergül qoya bilmərəm. Düzgün cavab olacaq. B variantı. Daha sonra 8-ə baxaq verilmiş nümunədə. Mənsubiyyət şəkilçisi qəbul etmiş neçə isim var? Neyirik? Mənsubiyyəti necə taparaq? Hansı sözün qarşısına ki, özü vəzliyə artıra bilirəm? Olacaq mənsubiyyət şəkilçili söz. Manqurt kənara sıçrayıb, öz əli ilə öz papağından yapışıb, daha öz anasına tərəf baxmadı. Öz əli ilə öz papağından öz anasına tərəf baxmadı. Cavab olacaq. A variantı. Sonra digər sualımıza baxaq. Omonimli olan sözlər işlənmiş cümlələrə müəyyən edin. Omonimlik nədir? Yazılışı, deyilişi, vurğusu eyni olan sözlərdir. Yenə deyirəm, yazılışı, deyilişi, vurğusu eyni olan sözləri biz götürəcəyik. Omonim sözlər. Bir söz ki, qaşlara düyün vuracaq. Qaş omonim sözdür. Gözəl söz olsa da söyləmə buraq. Demək, biri götürə bilirik. Oğlum hər kəsə görər, baş əyər salam verər. Baş sözü heç zaman omonim olmur, çox mənalı söz olur. Bivəfanın müxənnətim nakəsin, doğru sözün düz ilqarın görmədim. Təbii ki, burada da omonimlik var, doğru və düz. Heydər baba, üçü işar eləyək. Heydər baba, çəkdin məni gətirdin, yurdumuza, yuvamıza yetirdin. Burada, demək, nə olacaq? Çək sözünü biz omonim yox, çox mənalı söz kimi götürə bilirik, deyə orada çıxıram. O güldü kağıza qol çəkən zaman, qıydı ürəklərin hicran səzinə gülüb və qol sözləri təbii ki, omonim kimi götürə bilirik. Cavab olacaq, demək, 1, 3, 5 D variantı. Sonra 10-cu suala baxaq. Yalnız qoşma kimi, yalnız qoşma kimi işlənə bilən sözləri seçin. Üçün ötürü savayı haqqında barəsində bunu saxlayaq. Ötürü qeyri kimi haqqında barəsində kimi var? Çıxdım. Tək doğru tərəf sarı üçün. Tək doğru tərəf digər nitqisələrdə götürə bilirik. Həm zərf, həm sifət. Çıxdım. Üçün ötürü savaya qarşı tərəf. Qarşı və tərəf sözləri var. Çıxdım. Əvvəl sonra qabaq bəri savayı həm zərf kimi işlənir, həm qoşma kimi işlənir. Bunu da çıxdım. Təbii ki, cavab olacaq. A variantı üçün ötürü savayı haqqında barəsində yalnız qoşma kimi işlənə bilən sözlərdir. 11-ci suala baxaq. Hansı cümlədə ıb üstü 4 feili bağlama şəkilçisidir? Qısa bir nüans deyim. Ib şəkilçisini əgər araq şəkilçisindən əvəz eləyə bilirəmsə, olacaq feili bağlama. Nə vaxt gəlibsən, nə vaxt gələrəbsən deyə bilmirəm.
Ünvanı dəyişib rəzalətində, qaymaq da satılır şor qiymətində. Ünvanı dəyişərək rəzalətində deyə bilmərəm, çıxıram. Bəlkə ədib olsaydın, həyatınsa bir kitab, qətiyyən, atam dünən gəlib, atam dünən gələrik cümlə tamamlanmır. Gülümsəyib dostuna tərəf döndü, gülümsəyərək dostuna tərəf döndü. Təbii ki, iyi variantını mən çox rahatlıqla seçə bilirim. Sonra 12-ci suala baxaq. Hansı sözlər zərfdir? Zərf ümumiyyətlə inkara keçmir və mürəkkəb zərflər ayrı yazılmır. Defisinə yazılır. Baxaq. Demək, sağa sola, sətirdən sətirə, gülə gülə, yan yana, uzaqdan uzağa, çatar çatmaz, ara bir. Sətirdən sətirə sözünü keçirə bilmirəm. Gülə gülə, gülməyə gülməyə, üçü də götürə bilmirəm, inkara keçir. Çatar çatmaz, armaz şəkilçiləri var, zərf düzəltmir. Təbii ki, hansını seçəcəm? Gəlin, baxaq. Bir, sağa, sola, yan yana, necə? Yan yana götürə bilirəm. Bir, dörd, uzaqdan uzağa, təbii ki, götürə bilirəm. Ara bir, təbii ki, götürə bilirəm. Yəni, necə nə cür sualına cavab verən istənilən söz zərf sayılə bilməz. Həmin sözlər inkara keçirsə zərf deyil. Zərf deyil. Cavab olacaq, demək, 1, 4, 5 və 7 Y variantı. Hansı cümlədə isimləşmiş sifət var? Biraz irəlidə Gürçay axırdı. Ümumiyyətlə isimləşmə nə deməkdir? Sifət müvəqqəti olaraq ismə məxsus hal, mənsubiyyət, xəbərli şəkilçilərini özünə götürür. Müvəqqət olaraq. Və biz morfoloji təhlil zamanı yenə həmin isimləşmiş sifəti, yenə sifət götürürük. Yəni, ona görə biz dəfələrlə deyirik ki, müvəqqət olaraq götürüb. Fəridə çəhrayı ipəkdən don geyinmişdi, çəhrayı ipək yox. Qapılar açılanda salondakılar içəri daxil olmağa başladılar. Baxın, salondakı deyək, dakı-dakı şəkilçisi biz bilir ki, sifət düzəldir. Sifət niyə burada lar şəkilçisi qəbul edib? Demək, isimin lar şəkilçisini özünə götürüb müvəqqət olaraq və isimləşmə prosesi gedib. İndi bu lar şəkilçisini müvəqqəti biz silək, bunun yerinə başqa bir isim artıraq. Qapılar açılanda salondakı tamaşaçılar deyə bilirəm. Demək, tamaşaçı sözünü silinib, onunları salondakılara əlavə olunub ki, burada isimləşmə yaranıb. Qapılar açılanda salondakılar içəri daxil olmağa başladılar. Təbii ki, olacaq C variantı salondakı insanlar deyə bilirik. Tibbi yardım vaxtında çatdırılmışdır, ümumiyyətlə yoxdur. Dəmir qapı bəkdən döyüldü. Ümumiyyətlə, material adı bildirən sözlər, bunlar sifət deyil, isimdir. Dəmirdir, yundur, şaldır, ipəkdir, misdir, bu tipli sözlər sifət yox, isim sayılır. 14 olacaq C variantı. Daha sonra 13-cü suala baxaq. Sinonimləri müəyyən edin. Sinonimlər eyni nitq səsinə aid olmalıdır. Birinci qayda. Və sinonimlərin kökü eyni olmamalıdır. Bu da ikinci qaydamız olsun. İndi gəlin baxaq 13-də. Yetişməmiş kal. Yetişmiş, yetişməmiş. Biz sifəti heç zaman inkara keçirə bilmərik, demək, bu feili sifətdir. Bu isə sifətdir. Biz dedik, axı, sinonimlər eyni nitq səsinə aid olmalıdır. Onda biri çıxıram. Məhzun və qəm. Biri sifətdir, biri isimdir. Eyni nitq səsinə aid deyil, bunda çıxıram. Əqidə, məslək, təbii ki, eyni nitq səsinə aiddir. Yaxın mən söz kimi götürə bilirəm. Vəzifə, mənsəb, bunu da götürə bilirəm. Bivəfə, vəfasız, kökləri eyni olan sözlər sinonim sayılmır. Şirin, şəkər, təbii ki, eyni nitq səsinə aiddir. Ona görə götürə bilmirəm. Cavab olacaq. A variantı. Sonra, hansı cümlədə ca ədat deyil? Ümumiyyətlə, qısa bir nüans. Ca əgər qədər sözü ilə əvəzlənirsə, ca artırılmış söz əgər qədər sözü ilə əvəzlənirsə, demək o, qoşmadır. İkinci ca biz harda rast gəlirik? Zərf düzəldən şəkilçi kimi. Zərf düzəldən şəkilçi kimi deyə bilərik, türkcə, rusca, onda ədat deyil. İndi gəlin, baxaq görək, hansı bəhddə ədat deyil. Demək, yavaşca kəmərini götürüb tövləyə getdi. Yavaş qədər deyə bilmirəm. Təbii ki, ədatdır. Torpaqdan körpəçə fidanların boyatmasına tavaşa etmək zövq verir. Körpəcə. Körpə, körpəcə. Ədatdır. Bircə balamın şirin ətrini dünyanın heç bir xətrinə dəyişmirəm. Ətrinə, demək, bir-bircə saya artırılmış ədatdır. Dəryacada qüdrətin yoxdur ki, haqsızlığı haqsızların başına ələyim. Dəryaca, dərya qədər. Aha, canı mən qədərən əvəz elədim, demək burada qoşmadan söhbət gedir. Cavab olacaq D variantı. Y variantında o quşun balasını ehmalca yuvasına qoydu. Təbii ki, burada da götürə bilmərəm. Cavab olacaq D variantı. Sonra 16-cı sualımıza baxaq. Cümlələrin birində xəbər sifətlə ifadə olunmuşdur.
O Gürcü şiirinin ilk üstadıdır. Yox, xoşdur bu dağların sərin havası. Ümumiyyətlə, söz sırası düzgün olmayan cümlələri əvvəlcə biz düzgün cümlə halına gətirməliyik, sonra təhlilə cəlb etməliyik. Bu dağların sərin havası xoşdur. Necədir? Xoşdur. Təbii ki, cavab olacaq bir variantı. Qılınc döyüşündə məharətim var. Yox, bu dağlar mülkünün pələngi sənsən, kimsən, sənsən, əvəzlik, Eldar hansınızdır? Bu da getdi, cavab olacaq bir variantı. 17-yə baxaq. Gələcək zaman işlənmiş fiili göstərin. Qısa bir nüans nəzərinizə çatdırın. Ümumiyyətlə, inkarda olan sözləri heç zaman biz zamanına görə tapmaqda biraz çətini çəkərik. Necə eləyəcək? Onu təsdiqdə işlədəcək. Gün kimi aləmi tutubdur adın. Tutmuşdur adın, tutubdur adın. Təbii ki, uçuş şəkilçisi bu tutub. Keçmiş zaman şəkilçisidir. Yoxsulu ərbabı şahı gədanı tutmaz bir-birindən aralı dağlar. Yoxsulu ərbabı şahı gədanı tutar bir-birindən aralı dağlar. Biz bildik ki, əgər mamiyyə şəkilçisi qeyri-qəti gələcək zaman şəkilçisindən əvvəl gələrsə, yəni o şəkilçiyi artırılarsa, qeyri-qəti gələcək zaman şəkilçisində dəyişiklik baş verir. Tutar, tutmaz. Demək, burada inkara keçib deyə maz şəkilçisi yox, inkar və qeyri-qəti gələcək zaman şəkilçisi var. Ümumiyyətlə, Azərbaycan dilində maz şəkilçisi yoxdur. Tutar, tutmaz. Cavab olacaq B variantı, amma digər variantlara da baxaq. Dost ölüncə dosta yalan satmasın. Nə etsin satmasın? Gələcək zaman yoxdur. El yeridir, yalqız qaldın səhrada. Yox. Şahmar zülfü pərişanlar dolanır. Hal-hazırda dolanır. İndiki zaman yox. Cavab olacaq təbii ki B variantı. 19-a baxaq. Mürəkkəb adlar sırasını göstərin. Mürəkkəb sözlər demir. Mürəkkəb adlar deyir. Mürəkkəb adlar təbii ki necə olmalıdır? Söz birləşməsi halında olmalıdır. 19. Digər səhifədə baxaq. Burada mürəkkəb adlar sırasını göstərin. Quzu qulağı, dəmir yolcu mürəkkəb sözdür. Al Məmməd, Allah verdi, təbii ki, yox. Kino studiya, Mingəçevir, yox. Biz dedik, axı, mürəkkəb adlar söz birləşməsi halında olmalıdır. Onda nə edəcək? Azadlıq prospekti, bəli. Koroğlu operası, bəli. İkisi də söz birləşməsi halındadır. Biz bunu mürəkkəb ad kimi götürə biləcəyik. Qulaq burması, quş üzümü, təbii ki, yox. 18-ə baxaq. İki leksik şəkilçisi olan feilləri göstərim. Gəlin təhlil edək. Dara sözün köküdür. Dara, daran, darandır. Bir leksik şəkilçi var. Ayaq. Ümumiyyətlə, lan və laş şəkilçisi gələndə biz bir balaca diqqətli olmalıyıq. Əvvəl layla işlətmək lazımdır, sonra lanla və yaxud laşla. Ayaq, ayaqla deyə bilirim. Ayaqla, ayaqlan, ayaqlan. İki leksik şəkilçi var. Bağ, bağla. Bağlan, bağlandı deyə bilirəm. Top, topla, toplan, toplandı deyə bilirəm. Təbii ki, deyə bilirəm. 2-3-4-ü rahat biz götürə bilərik. Vidalaşdı. Vida sözün köküdür. Vidala deyə bir sözümüz yoxdur. Onda necə götürəcək? Vidalaş, vidalaşdı. Görüşdü sözünə baxaq. Gör, görüş, görüşdü. Yuyundu. Yu, deməli, yuyun, nəyik? Yuyun. Yuyundu. Təbii ki, nə olacaq? 2, 3 və 4 cavab olacaq. B variantı. Burada götürürük. Yəni, qısa konkret, ümumiyyətlə, lan və laş şəkilçisi gələndə əvvəlcə layla işlədirik. Əgər alınmadısa, bütün şəkildə biz onu götürməliyik. Sonra 20-ci suala keçid alaq. Cümlələrin birində dan şəkilçisi, leksik şəkilçisi kimi işləmişdir. Ümumiyyətlə, dan şəkilçisi umumi şəkilçidir. Həm leksik şəkilçisi kimi işlənir, həm də isimin çıxışlı xal şəkilçisi kimi göz önünə gəlir. İndi baxaq, otaqda ondan başqa heç kim yoxdur. Harada, otaqda. Ümumiyyətlə, dan şəkilçisi artırılmış söz. Kimdən, nədən, haradan sualına cavab verəcəksə, qramatik şəkilçidir. Yox, dan şəkilçisi artırılmış söz. Əgər nə sualına cavab verəcəksə, onda leksik şəkilçidir. Baxın, otaqda, harada, səfərdən, kimdən, güldan pəncərənin kənarına qoyulmuşdu. Gül, güldan, nə, güldan, nə sualına cavab verdi. Biz burada dan şəkilçisini leksik şəkilçi kimi götürə bilərik. Gül, güldan, şam, şamdan. Kimdən soruşdum demədi. Kimdən? O küçədən fırlanıb getdi. Aydın ki, götürə bilməyəcəm. 21-ə baxaq. Kitab sözü hansı cümlədə? Adlı xaldadır. Ümumiyyətlə, belə bir nüans nəzərinizə çatdırım. Əgər məsbət şəkilçisi qəbul etmiş söz qarşımıza çıxarsa, təkcə məsbət şəkilçisi qəbul etmiş söz çıxırsa, biz onu təbii ki, adlı xallı olan söz kimi götürəcəyik. Kitabı stolun üstündən götürün. O kitabı stolun üstündən götürün. Nəyi?
kitabı. Təbii ki, adlı xala deyil. Bu, almazın kitabıdır. Demək, nə edirik? Yəlik plus mənsubiyyət burada var. Biz də deyirik, təkcə mənsubiyyət şəkilsi qəbul etmiş söz adlı xal olur. Bunu saxlayaq. Kitab müəllifləri çıxış edəcəklər. Kitabın müəllifləri çıxış edəcəklər. Burada olacaq qeyri-müəyyənlik halda. Mən kitabı götürməyə gəlmişəm və yaxud mən kitab götürməyə gəlmişəm. Mən nə götürməyə gəlmişəm? Kitab götürməyə gəlmişəm. Mən o kitabı götürməyə gəlmişəm. Bu kitabı götürməyə gəlmişəm. Burada olacaq qeyri-müəyyən təsiri halda kitabı. Kitaba hörmətlə yanaşarlar. Nəyə? Təbii ki, burada da yönlük haldadır. B variantına baxaq. Bu, almazın kitabıdır. Yəlik plus mənsubiyyət şəkilçisi var. Bəli, kitabı sözü mənsubiyyət şəkilçili sözdür. Və mən bunu avtomatik olaraq adlı xallı söz götürəcəm. Cavab olacaq B variantı. 22-yə baxaq. Əvvəl sözü hansı cümlədə? Zərfdir. Ümumiyyətlə, əvvəl sözünə diqqət yetirək. Əvvəl sözü əgər nə zaman sualına cavab verəcəksə və özündən əvvəl isimin çıxışlı xalında olan söz yoxdursa, qəbul etmirsə, həmin sözü biz zərf olaraq qəbul edəcək. Əvvəlki günləri unutmaq olmaz. Hansı günləri? Əvvəlki günləri. Yox, bizə nə zaman sonra cavab verən söz lazımdır. Mən səndən əvvəl gəlmişəm. Özündən əvvəl çıxışlı xalda söz gəlib, bəli. Demək, bu qoşmadır, zərf deyil. O, müharibədən əvvəl müəllim işləyirdi. Müharibədən əvvəl çıxışlı xal var. Demək, qoşmadır. Hər şeydən əvvəl. Çıxışlı xal plus əvvəl qoşmadır. Əvvəl dərsini oxu, sonra istirahat edərsən. Nə zaman dərsini oxu? Əvvəl dərsini oxu, sonra istirahat edərsən. Təbii ki, burada Y variantı olacaq zərf. Ümumiyyətlə, qoşma qoşulduğu sözlə bir yerdə suala cavab verir. Amma əvvəl zərf özü sərbəst bir suala cavab verə bilir. 23-ə baxaq. Əvəzliklər hansı nitqisilərin yerində işləmişdir? Mən meydan əriyəm, sən də bir kişi. Yerini bir ad qoyaq. O meydan əridir və yaxud adil meydan əridir, adil bir kişi. Mərdliklə seçilir hər mərdin işi. Hər mərdin, o mərdin işi. İndi baxaq, baxaq. Demək olacaq, isimi yerində işlədə bildim, adı artırdım. Hansı mərdin işi? Hər mərdin işi. Təyinə vəzlikdir, təbii ki, olacaq. Sifət. İsim və sifətin yerində işlənir. Cavab olacaq, B variantı. 23 olacaq, B variantı. 24-də baxaq, mən çılpaq təpədən ətrafı seyr edirdim cümləsinin morfoloji tərtindəki səhvi tapın. Səhvi istəyir bizdən. Təpədən çıxışlı xalı isimdir. Bəli, təpədən. Çılpaq sifətdir, zahiri əlamət bildirir. Bəli, biz onu xarici görünüşü nəzərdə tuturuq. Ətrafı mənsubət şəkilçili isimdir. Yox, yox, mənsubət şəkilçili deyil. Mən çılpaq təpədən ətrafı seyr edirdim, haranı seyr edirdim. Yox. Mən şəxs əvəzliyi adlı xaldadır, ismi əvəz edib. Bəli, mən şəxs əvəzliyidir, adlı xaldadır, ismi əvəz edib. Seyr edirdim, təbii ki, mürəkkəb feil olacaq, etmək, olmaq, bilmək feili. Seyr edirdim. Cavab olacaq, ətrafı mənsubət şəkilçili isim deyil, sadəcə, demək, haranı seyr edirdim, ətrafını seyr edirdim. C variantı mənsubət şəkilçili isim deyil. 25-ə baxaq, biri söz birləşməsi deyil, ümumiyyətlə söz birləşməsi olması üçün hər iki tərəfin leksik mənaya malik olması gərəkdir və hər iki tərəf müstəqil olaraq suala cavab verməlidir. Hər iki tərəf əsas nitqisəsi olmalıdır. Əgər bir tərəf köməkçi nitqisəsidirsə, biz onu söz birləşməsi kimi götürə bilmərik. Yəni, bu söz birləşməsi yaratmır. Olduqca maraqlı, möhtəşəm bina, möhtəşəm bina, bəli götürə bilərik. Böyüklərə yardım etmək, yardım etmək ikisi bir yerdə bir söz düzəldir. Yardım etmək, böyüklərə təbii ki, biz söz birləşməsi götürə bilərik. Əgər təkcə yardım etmək sözü olsaydı götürə bilməzdik, çünki ikisi bir yerdə, yenə deyirəm, bir söz ifadə edir. Boş, qab, təbii ki, birinci növ təyini söz birləşməsi olur, elektron imza götürə bilirik. İndi baxın, ədat heç zaman köməkçi nitqisəsi olaraq söz birləşməsi yarada bilməz. Olduqca maraqlı, ən maraqlı, daha maraqlı, təbii ki, deyə bilmərik. Ədat heç zaman söz birləşməsi, ümumiyyətlə köməkçi nitqisələri təkcə özlüyündə söz birləşməsi yarada bilmir. Bunun qarşısında başqa bir söz gəlsəydi, biz onda söz birləşməsi yarada bilərdik. Cavab olacaq A variantı. Diqqətinizə görə təşəkkür edirəm.